yalvarıram. Xalqımda, imkanı insanlarda mənə kömək eləsinlər. Yaxşı protezə ehtiyacım var. Malicə ehtiyacım var. Qurban olaram, xahiş edirəm. Nə olar, yardım edin. Kanalımıza müraciət edən Aynur Heydarova deyir ki, o şəkər xəstəsidir və bir ayağı da kəsilib. Həyat yoldaşı isə türmədədir. Xanımın müalicəyə və yeni uyğun protezə ehtiyacı var. Lakin heç bir imkanı olmadığı üçün o müalicə və protez ala bilmədiyini deyir. Aynur xanım üzünü Azərbaycanın xeyirxah şəxslərinə və 1-ci vitse-prezident Mehriban Əliyevaya tutaraq ona köməklik edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, bu çarəsiz xanımın haray səsinə səs verib köməklik edən tapılacaq. Mən xalqımdan kömək istəyirəm, Mehriban xanımdan kömək istəyirəm. Yəni, mən çox pis vəziyyətdəyim. Mən öz pilakanın, evimin pilakanından aşağı düşə bilmirəm. Yeməyi ölü-ölə pişirirəm. Heç ona yemək pişirmək demək olmaz da, neyiniyim? Gətirənim yox, köməyim yox. Bir dənə yoldaşım idi, o da türmədə. Ya bu bir Azərbaycan ölkəsinin vətəndaşıdır da. Yəni bu belə deyim də bu ölkəyə müraciət etməsin. Bəs yəni prezidentə müraciət etməsin, prezidentin xanımına müraciət etməsin, kimə müraciət etsin də? Yəni hal-hazırda həqiqətən dediyi kimi həm protezlə belə deyim ayağı 2 ildir ki kəsilib, həm də ki şəkər xəstəliyi var. Yəni belə deyim də xəstəliklərdən ən pisi böyrəklərində problem. Yəni bu xanım müalicə olunmalıdır, müalicəyə ehtiyacı var, protez alınmalıdır, yəni bu pulsuz, sağ olsun, yenə də pulsuz düzəltdiriblər xalq. Mən xalqımdan xahiş edirəm, sizə yalvarıram, mən bu taxtalarda əziyyət çəkirəm, heç bir şeyini bilmirəm, pilləkanla düşə bilmirəm, yalvarıram. Xalqımdan, imkanı insanlarda mənə kömək eləsinlər, yaxşı protezə ehtiyacım var, müalicəyə ehtiyacım var, qurban olaram, xahiş edirəm, nə olar, yardım edin.